إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له ونشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن محمدا عبده ورسوله أما بعد الواجز كتابنا أخماغ دوام اتدرك السجود التلاوة Tilavət səcdəsi bölümündə qalmışıq. Qala İbn Həzmin fil Muhallə fil Qur'ani 14 səcdətən. Əvvəluha fi axiri xətməti surətil Ə'raf, thumma fil Ra'd, thumma fil Nəhl, thumma fi Subhan, thumma fi Kaf, Ha, Ya, Ayn, Sad, thumma fil Həcc fil Ula və leysə qurbə axiriha səcdə, thumma fil Furqan, thumma fil Nəml, thumma fi Əlif Ləm Tənzil, thumma fi Sad, thumma في حاميم فصلات ثم في والنج في آخرة ثم في إذا السماء الشقات عند قوله تعالى لا يسجدون ثم في إقرأ باسم ربك في آخرها تلاوة السجدة ابن حزم المحلى adlı kitabında böyle deyir. Kur'an'da 14 yerde secde makamı vardır. Birincisi Əl-Araf surəsinin sonundadır, ikincisi Ər-Ra'd surəsində, üçüncüsü Ən-Nəhl surəsində, dördüncüsü Əl-İsra surəsində, beşincisi Məryəm surəsində, altıncı Əl-Həcc surəsində, amma bu surənin sonlarında səcdə ayəsi yoxdur. Yedincisi Əl-Furqan surəsində, səkizinci Ən-Nəml surəsində, doqquzuncusu Əs-Səcdə surəsində, onuncusu Sad surəsində, 11-ci Fussilat surəsində, 12-ci Ən-Nəcm surəsinin sonunda, 13-cü Əl-İnşiqaq surəsində, uca Allahın lə yəscudun sözündə, 14-cü Əl-Ələq surəsinin sonunda. Hükmü sucud. Sonra müəllif Həfizəullah buyurur ki, tilavət səcdəsinin hükmü. Qalə və leysə السجود فرضا ولكنه فضل ويسجد لها في الصلاة الفريضة والتطوع وفي غير الصلاة في كل وقت وعند طلوع الشمس وغروبها واستوائها إلى القبلة وإلى غير القبلة وعلى طهارة وعلى غير طهارة. İbn Həzm deyir ki, tilavət səcdəsini etmək fərz deyildir, bəyənilən əməldir. Bu səcdə həm fərz, həm də nafilə namazlarda ola bilər. Ümumiyyətlə namaz xaricində istənilən vaxt bu səcdəni etmək olar, belə ki, bu səcdəni günəş çıxanda, batanda, zenit xətti üzərində olanda, qibləyə və ya qeyri-qibləyə tərəf dayandıqda, dəstəmazlı və ya dəstəmazsız olanda etmək olar. قلت أما كونه فضلا لا فرضا فلأن النبي صلى الله عليه وسلم قرأ والنجم فسجد فيها وقرأها عليه زيد بن ثابت فلم يسجد فيها لبيان الجواز كما ذكره الحافظ في الفتح. مؤلف deyir bu secdenin farz olmayıp da beğenilen emel olmasına gelince buna əsas, yəni dəlil Peyğəmbər sallallahu aleyhi və səlləmin aşağıdakı hədisidir. O, Nəcm surəsini oxuyub səcdə etmişdir. Başqa bir vaxtda isə Zeyd ibn-i Sabit həmin surəni onun üçün oxumuş, amma o səcdə etməmişdir. Burada məqsəd tilavət səcdəsinin qeyri-vacib olmasını bildirməkdir. Bu məlumatları Hafiz ibn-i Həcər Ələsqaləni Əlfət kitabında qeyd etmişdir. قال ابن حزم وأما سجودها على غير وضوء وعلى غير وإلى غير قبلة كيفما يمكن فلأنها ليست صلاة وقد قال عليه الصلاة والسلام صلاة الليل والنهار مثنى مثنى فما كان أقل من ركعتين فليس صلاة إلا أن يأتي نص بأنه صلاة كركعة الخوف والوتر وصلاة الجنازة ولا نص في أن səcdə tilavəti salatun. Daha sonra İbn Həzm Əl-Muhallə kitabında deyir, tilavət səcdəsinin dəstəmazsız, qibləyə yönəlmədən istənilən halda edilməsinə səbəb isə onun namaz hesab olunmamasıdır. Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir, gecə namazları iki rükət qılınır. Elə isə iki rükətdən az olan ibadət namaz sayılmır. Yalnız şəriət dəlili əsasında bir rükətli namaz ola bilər. Məsələn, buna misal olaraq vitir,
cənazə və qorxu namazını misal çəkmək olar. Tilavət səcdəsinin namaz olmasına isə şəriətdə heç bir əsas yoxdur. Fadluhu, yəni tilavət səcdəsinin fəziləti. Ən Əbi Hureyrətə qalə Rasulullah sallallahu aleyhi və səlləmə İzə qara İbn-i Ədəmə səcdətə fəsəcədə İ'təzələ şeytanu yəbki yəqulu yə veylə Umirə bis sucudi fəsəcədə fələhul cənnə Və umirtu bis sucudi fəasaytu fəliyənnər Əbu Hureyrə radiyallahu anhu Peyğəmbərin sallallahu aleyhi və səlləm belə dediyini rəvayət edir. Adəm evladı səcdə məqamı olan ayəni oxuyub səcdə etdikdə şeytan məyus olub ağlayar və deyər, vay mənim halıma, ona səcdə etmək əmr olundu və o da səcdə etdi. Demək, o cənnətlikdir. Mənə isə səcdə etmək əmr olunduqda asilik göstərdim, deməli, mən cəhənnəmliyəm. Mə yəqulu izə səcədə Tilavət səcdəsi edərkən nə deyilir? An Ayşə radiyallahu anha qalət kən Rasulullah sallallahu aleyhi və səlləmə yəqulu fi sucudil Qur'ani billeyli yəqulu fi səcdəti mirarən səcədə vəchi lilləzi xaləqəhu və şəqqə səmğəhu və basarəhu bihavlihi və quvvətihi. Ayşə radiyallahu anha deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm gecə vaxtı Qur'an oxuyub səcdə edəndə səcdədə belə deyərdi. Səcdə vəchi lilləzi xaləqəhu və şəqqə səmğəhu və basarəhu bihavlihi və quvvətihi. Duasını oxuyar. Sifətim onu yaradana, ona eşitmə və görmə qabiliyyəti verənə onun güc və qüvvəti ilə səcdə edir. وعن علي أن النبي صلى الله عليه وسلم كان إذا سجد قال اللهم لك سجدت وبك آمنت ولك أسلمت أنت ربي سجد وجهي للذي شق سمعه وبصره تبارك الله أحسن الخالقين. Əli radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem secde ederken belə deyərdi. Yani bu duanı oxuyardı. اللهم لك سجدت وبك آمنت ولك أسلمت أنت ربي سجد وجهي للذي شق سمعه وبصره تبارك الله أحسن الخالقين. اللهم سنا سجدة ettim, سنا iman getirdim ve sana teslim oldum. Sen benim Rabbimsen, sifatim ona eşitme ve görme kabiliyeti verene secde edir. En güzel yaradan Allah paktır, mukaddestir. وعن ابن عباس قال كنت عند النبي صلى الله عليه وسلم فأتاه رجل فقال إني رأيت البارحة فيما يرى النائم كأني أصلي إلى أصل الشجرة فقرأت السجدة فسجدت فسجدت الشجرة لسجودي فسمعتها تقول اللهم احطط عني بها وزرا واكتب لي بها أجرا واجعلها لي عندك ذخرا. İbn Abbas radiyallahu anhu deyir ki, mən Peyğəmbərin sallallahu aleyhi ve sellem yanındaydım. Bu vaxt bir kişi onun yanına gəldi və dedi, mən dünən adi bir yuxu görmüşəm, sanki mən bir ağacın altında namaz qılırdım. Namazda səcdə ayəsi oxuyub səcdə etdim. Ağac da mənimlə bərabər səcdə etdi və mən onun belə dediyini eşitdim. Allahümme ihtut anni bihə vizra və aktub li بها اجرا واجعلها لي عندك ذخرا. Allahım onunla mənim günahlarımı sil, onunla mənə savab ver, onu öz dərgahında mənim üçün xəzinə et. قال ابن عباس فرأيت النبي صلى الله عليه وسلم قرأ السجدة فسجد فسمعته يقول في سجود مثل الذي أخبره الرجل عن قول الشجرة. İbn Abbas radiyallahu anhuma deyir ki, mən Peyğəmbəri sallallahu aleyhi və səlləmi səcdə ayəsi oxuyub səcdə edərkən gördüm. O, həmin kişinin dediyinə əsasən səcdədə ağacın söylədiyi kimi deyirdi. Və bundan sonra gəlir sucudu şükri, şükür səcdəsi. يستحب لمن وردت عليه نعمة أو دفعت عنه نقمة أو بشر بما يسره أن يخر ساجدا اقتداء بالنبي صلى الله عليه وسلم. Nemət verilən, yaxud bəladan qurtulan və ya şad xəbər eşidən kimsənin bu zaman Peyğəmbəri sallallahu aleyhi və səlləmi örnək tutaraq səcdəyə qapanması
müstəhəbdir. An Əbi Bəkrə ənnə-nəbiyyə sallallahu aleyhi və səlləmə izə ətəhu əmrun yəsurru av yusarru bihi xarra səcidən şükran lilləhi təbarəkə və tealə. Əbu Bəkrə radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm xoş xəbər eşitdikdə və ya sevindirici hallarda Allaha şükür əlaməti olaraq səcdəyə qapanardı. Və hükmuhu, hükmü sucudu tilavə. Bu səcdənin hükmü tilavət səcdəsinin hükmü ilə eynidir. Yəni, müstəhəbdir. Sucudu səhvi. Səhv səcdəsi. Fəbətə ənnə-nəbiyyə sallallahu aleyhi və səlləmə kənə yəsufi s-salə və sahhə ənuhu ənəhu qal İnnəmə ənə bəşərun ənsə kəmə tənsəun fə idə nəsitu fəzəkkiruni. Səhih mənbələrdən verilən məlumata görə Peyğəmbər sallallahu aleyhi və səlləm namazda səhv edir və deyirdi, mən də bəşərəm, sizin kimi unuduram, əgər mən nə isə unutsam, siz onu mənə xatırladın. Və qad şərrə ali ümmətihi fi dəlikə əhkəmən nulaxxisuha fīmə yəli. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləm ümmətinə səhv səcdəsi haqqında bir çox qaydalar öyrətmişdir. İndi biz həmin qaydaları sadalayacağıq. Birinci, İzə qamə min rəqətəyil fəridə İzə tərəkət təşəhhudəl əvvəl 4 rükətli fərz namazın ikinci rükətindən birbaşa, yəni birinci təşəhhüdü oxumadan qalxarsa, An Abdillah ibn Buhaynah radiyallahu anhu annahu qala salla lana Rasulullah sallallahu alayhi wa sallam rak'atayn min ba'd as-salawat thumma qama falam yajlis faqama an-nas ma'ah falamma qada salatahu wa nadarna taslimahu kabbara qabla at-taslim fasajada sajdatayn wa huwa jalisun thumma sallama. Abdullah ibn Buhayna radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bizə bir neçə namaz qıldırdı və o ikinci rükətə oturmadan birbaşa qalxdı, cəmaat da ona baxıb qalxdı. O namazı bitirdikdə biz onun salam verəcəyini gözləyirdik, amma o salamdan öncə təkbir edib oturan halda iki səcdə etdi və sonra salam verdi. وعن المغيرة ابن شعبة قال قال رسول الله صلى الله عليه وسلم إذا قام أحدكم من الركعتين فلم يستتم قائما فليجلس فإذا استتم قائما فلا يجلس ويسجد سجدتي السهو مغيرة ابن شعبة پیغمبر صلى الله عليه وسلم belə dediğini rivayet edir. Kimse ikinci rükatte oturmayıp kalkarsa, eğer tam durmayıpsa geri kaysın. Yok, eğer tam kalkıpsa onda otur durmasın, əvəzində iki səhv səcdəsi etsin. İkinci, İzə sallə xamsə, əgər 4 rükətli namazı 5 rükət qılarsa. An Abdillah radiyallahu anhu ənə Rasulallah sallallahu aleyhi və səlləmə sallə zuhra xamsən fəqilə ləhu əzidə fi salati fəqalə və mə zəkə qalə salləytə xamsən fəsəcədə səcdətini bə'dəmə səlləmə. Abdullah deyir ki, bir gün Peyğəmbər sallallahu aleyhi və səlləm zöhr namazını 5 rükət qıldı, sonra ona dedilər, namaza əlavə edilibmi? O dedi, nə əlavəsi? Dedilər, sən namazı 5 rükət qıldırdın, sonra o 2 səhv səcdəsi etdi, bu səcdələr salamdan sonra idi. Üçüncü, İzə səlləmə fir rəqətəyni əv thələfin 4 rükətli namazda 2 və ya 3 rükətdən sonra salam verərsən. An Əbi Hüreyrə radiyallahu anhu ənə Rasulullah sallallahu aleyhi və səlləmə insarafə min əthnətəyni fəqalə ləhu zul yədəyni əqasurati salatu əm nəsitə ya Rasulullah fəqalə Rasulullah sallallahu aleyhi və səlləm əsadaqə zul yədəyin fəqalə nəsü nəam fəqalə Rasulullah fəqamə Rasulullah sallallahu aleyhi və səlləmə fəsallə əthnətəyni uxrayəyni thümmə səlləm thümmə kəbbərə fəsəcədə mithlə sucudi av atvalə thumma rafa'a. Əbu Hüreyrə radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem namazı ikinci rükətdə tamamladı. Zülyədeyn adlı bir nəfər ona dedi, ey Allahın elçisi, namaz qısaldılıb, yoxsa sən unutmusan? Peyğəmbər dedi, Zülyədeyn doğru deyirmi? Yəni, Zülyədeyn, yəni əlləri uzun olan kişiyə deyilir.
Cəmaat dedi, bəli, Peyğəmbər sallallahu aleyhi və sələm qalxıb əlavə 2 rükət qıldı və salam verdi. Sonra təkbir edib əvvəlki kimi və ya bir az daha uzun bir səcdə etdi və sonra səcdədən durdu. Və ən İmran ibn Hüseyn ənə Rasuləllahi sallallahu aleyhi və səlləmə salləl əsra fəsəlləmə fi tələti rəkaatin thümmə dəxələ mənzilə fəqamə iləyh rəculun yuqalu ləhu əl-xirbaq və kənə fi yədəyhi tulun fəqalə ya Rasuləllah fəzəkərə ləhu saniəhu və xaracə qadbənə yəcurru ridəəhu həttə intəhə ilən nəs fəqalə əsadəqə həzə qalu nəam fəsəllə rəkaatən thümmə səlləmə thümmə səcədə səcdətəyini thümmə səlləmə. İmran ibn Hüseyn radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm əsr namazını 3 rükət qıldı və sonra qalxıb evinə getdi. Əl-Xirbaq adlı uzun əlli bir kişi qalxıb, ey Allahın elçisi, deyərək baş verən hadisəni Peyğəmbər sallallahu aleyhi və səlləmə xatırlatdı. Bunu eşidən Peyğəmbər sallallahu aleyhi və səlləm əbasını əlinə yığıb qəzəbli halda cəmaatın yanına gəldi və dedi, bu adamın dedikləri doğrudurmu? Dedilər, bəli. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm əlavə bir rükət qıldı və salam verdi. Sonra iki səcdə etdi və yenidən salam verdi. Dördüncü, İzə ləm yədrikəm sallə. Əgər neçə rükət qıldığını bilmirsə, onda yenə səhv səcdə edir. An İbrahim, an Alqamata, qala Abdullah, salla Rasulullah sallallahu aleyhi və səlləm, qala İbrahimu zədə əv nəqasa, fələmmə səlləmə, qilə ləhu ya Rasulallah, əhədəfə fissaləti şeyun, qala və məzə, qalu salləytə kəzə və kəzə, fəthənə ricləyhi, və istəqbələ l-qiblətə və səcədə səcdətəyini, thumma səlləmə, thumma əqbəl aleyni bi vəcihi, fəqal, innəhu ləv hədəfə fissaləti şeyun, əmbətukum bihi, ولكن إنما أنا بشر أنسى كما تنسون فإذا نسيت فذكروني وإذا شك أحدكم في صلاته فليتحرى الصواب فليتم عليه ثم ليسجد سجدتين. İbrahim Əl-Qamədən rəvayət edir ki, Abdullah radiyallahu anhu demişdir. Peyğəmbər sallallahu aleyhi ve sellem namaz qıldı. İbrahim deyir, o namazda neyse artıq ya da eksik kılmıştı. Və salam verdikdən sonra ona dedilər, ey Allahın elçisi, namazda nə isə yenilik baş veribmi? Peyğəmbər sallallahu aleyhi ve sellem dedi, nə olub ki, cəmaat dedi, sən namazı belə-belə qıldın. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem ayaqlarını birləşdirib qibləyə tərəf yönəldi və iki dəfə səcdə edib salam verdi. Daha sonra üzünü bizə tutub dedi, əgər namazda nə isə bir yenilik baş versəydi, mən sizi agah edərdim. Lakin həqiqətdə mən də bəşərəm, sizin kimi unuduram. Əgər mən nə isə unutsam, siz onu mənə xatırladın. Əgər biriniz namazında tərəddüd etsə, onda doğru hesab etdiyinə əsasən namazını tamamlasın, sonra iki dəfə səcdə etsin. وَالتَّحَرِّ يَكُونُ بِأَنْ يَتَذَكَّرَ مَا قَرَأَ بِهِ فِي الصَّلَاةِ فَيَذْكُرُ أَنَّهُ قَرَأَ بِسُورَتَيْنِ فِي رَكْعَتَيْنِ فَيَعْلَمُ أَنَّهُ صَلَّى رَكْعَتَيْنِ لَا رَكْعَةً وَقَدْ يَذْكُرُ أَنَّهُ تَشَهَّدَ التَّشَهُّدَ الْأَوَّلَ فَلْيَعْلَمْ أَنَّهُ صَلَّى اثْنَتَيْنِ لَا وَاحِدَةً وَأَنَّهُ صَلَّى ثَلَاثًا لَا اثْنَتَيْنِ وَقَدْ يَذْكُرُ أَنَّهُ قَرَأَ الْفَاتِحَةَ وَحْدَهَا فِي رَكْعَةٍ ثُمَّ فِي رَكْعَةٍ فَيَعْلَمُ أَنَّهُ صَلَّى أَرْبَعًا لَا ثَلَاثَةً وَهَكَذَا فَإِذَا تَحَرَّى الَّذِي هُوَ أَقْرَبُ إِلَى الصَّوَابِ أَزَالَ الشَّكَّ لا فرق في هذا بين أن يكون إماما أو منفردا. Belə halda doğru qərar vermək üçün bu üslubdan istifadə olunur. Namazda oxuduqlarını xatırlamağa çalışır və ilk iki rükətdə iki ədəd surə oxuduğunu xatırlayır. Beləliklə, bir rükət deyil, iki rükət namaz qıldığını təyin edir. Yaxud da ola bilər ki, birinci təşəhhüdü oxuduğunu xatırlasın. Bununla bir deyil, iki yaxud iki deyil, üç rükət qıldığını bilir. Həmçinin ola bilər ki, iki dəfə yalnız Fatiha surəsini oxuduğunu xatırlasın. Demək artıq 3 rükət deyil, 4 rükət qılmışdır. Bax, bu qaydada doğru qərar vermək olar. Əgər doğru rəyə yaxın olan bir qərar verirsə, artıq şübhəni dəf etmişdir. Bu qərarın verilməsi üçün namaz qılanın imam olması və ya fərdi qılması fərq etmir. فَإِذَا تَحَرَّ وَلَمْ يَتَرَّجَّحْ إِنْدَهُ شَيْءٌ بَنَى عَلَى الْيَقِينِ وَهُوَ الْأَقَلِ
Əgər doğru qərar vermək üçün çalışsa, amma bir nəticə əldə etməsə, onda yəqinliyə əsaslanmalıdır. Yəqinlik isə az olanı seçməkdir. Kəmə fil hədis. Necə ki, hədisdə gəlmişdir. An Əbi Səidin el-Xudriyyi qala Rasulullah sallallahu aleyhi ve sellem İzə şəkkə əhədukum fi salatihi fələm yedri kəm sallə fələtən əm ərbəən fəl yətrəhi şəkkə vəl yəbni alə məstəyqan thümmə yəscudu səcdətəyni qəblə ən yusəllim fəin kənə sallə xəmsən şəfə'nə ləhu salatəhu və in kənə sallə itmamən liərbəin kənətə tərğimən lişşeytan. Əbu Səid Əl-Xudri radiyallahu anhudan Peyğəmbər sallallahu aleyhi və səlləmin belə dediyini rəvayət edir. Biriniz namazında tərəddüd etsə və neçə rükət, 3 yoxsa 4 rükət qıldığını təyin edə bilməsə, şəkki kənara qoysun və yəqin olduğuna əməl etsin. Sonra salam vermədən öncə 2 səcdə etsin. Əgər həqiqətdə 5 rükət qılmışdısa, bu 2 səcdə ilə rükətlərin sayını cüt etmiş olar. Yox, əgər əlavə rükəti qılmaqla namazı 4 rükət etmişdirsə, bu 2 səcdə şeytan üçün məyus edici olar. Hükmü sucudu səhvi. Səhv səcdəsinin hükmü. Sucudu səhvi vacibun li əmrihi sallallahu aleyhi və səlləmə bihi. كما في الأحاديث السابقة ولمواظبته عليه كلما نسي ولم يخل به مرة واحدة. Peyğəmbər sallallahu aleyhi ve sellem səhv səcdəsi etməyi əmr etdiyi üçün onun edilməsi vacibdir. Demək, ötən hədislərdə Peyğəmbərin sallallahu aleyhi ve sellemin hər dəfə namazda nə isə unutduqda səhv səcdəsini etməsi və bir dəfə də olsa səhv səcdəsini tərk etməməsi onun vacib olmasına dəlildir. Məhəlluhu, yəni səhv səcdəsi edilən yer, onun yeri, məqamı. Azharul əqvali əl-fərqu beynə ziyadəti və nəqsi və beynə şəkki mə'at-təhərri və şəkki mə'al-binai aləl-yəqin fə innə hədə mə'amə fihi min isti'məli nususi kullihə fihi əl-fərqu əl-məqulu. Ən dolğun rəyə görə səhv səcdəsi namazda nə isə artıq və ya əksik etməkdən, namazda tərəddüd edib sonra nəyi edib etmədiyini araşdırmaqdan, eləcə də tərəddüd edib sonradan yəqin qərara gəlmək hallarından asılıdır. Bu qayda şəriət dəlillərinə əsaslanmaqla yanaşı, əqli baxımdan da düzgündür. Və zəlikə ənəhu idə kənə fi naqsin كترك التشهد الأول احتاجت الصلاة إلى جبر وجبرها يكون قبل السلام لتتم به الصلاة فإن السلام هو تحليل من الصلاة. Çünki əgər namazda naqislik baş vermişdirsə, demək bu naqisliyi aradan qaldırmağa ehtiyac var. Məsələn, götürək birinci təşəhhüdün oxunmamasını. Bu naqisliyin aradan qaldırması salamdan öncə olmalıdır ki, namaz qurtarmadan öncə tamam olsun. Çünki salam vermək namazı bitirmək deməkdir. Və idə kənə min ziyadətin kərəqətin ləm yəcmə' fissaləti beynə ziyadətəyni bəl yəkunu əs-sücudu bə'də səlami. لأنه إرغام للشيطان بمنزلة صلاة مستقلة جبر بها نقص صلاته فإن النبي صلى الله عليه وسلم جعل السجدتين كركعة. Əgər namazda nə isə artıq edibsə, ikinci dəfə artıq əməl etməmək üçün səhv səcdəsi salamdan sonra olmalıdır. Məsələn, götürək bir rükət artıq qılınan namazı. Belə halda səhv səcdəsi salamdan sonra edilir. Çünki bu səcdə şeytanı məyus etmək üçündür. Həmçinin bu iki səcdə namazda baş verən səhvlərin düzəldilməsi üçün müstəqil bir namaza bərabərdir. Belə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bu iki səcdəni bir rükətə bərabər hesab etmişdir.
وكذلك إذا شك وتحرى فإنه أتم صلاته وإنما السجدتان لترغيم الشيطان فيكون بعد السلام. Həmçinin əgər namazda tərəddüd edib, doğru qərar vermək üçün araşdırma aparsa, namazını tamamlamış sayılır. Əlavə etdiyi iki səhv səcdəsi isə şeytanı məyus etmək üçündür. Və kədəlikə idə səlləmə və qəd bəqiyə aleyhi ba'du salatihi thumma əkmələhə fəqəd ətəmməhə və səlamu minhə ziyadətun və sücudu fi dəlikə ba'da səlami liənnəhu irğamun lişşeytan. Ona görə də bu halda səhv səcdəsi salamdan sonra edilir. Həmçinin salam verdikdən sonra namazda etdiyi naqisliyi bilib onu tamamlayarsa artıq namazını bitirmişdir. Demək o namazda bir dəfə artıq salam vermişdir. Ona görə də səhv səcdəsi salamdan sonra edilir. Çünki bu halda edilən səhv səcdəsi şeytanı məyus etmək üçündür. وأما إذا شك ولم يتبين له الراجح فهنا إما أن يكون صلى أربعا أو خمسة فإن كان صلى خمسا فالسجدتان يشفعان له صلاته ليكون كأنه قد صلى ستا لا خمسة وهذا إنما يكون قبل السلام. يخ أجر نمازده تردد إسا وهانسي بير حالن دوغرو olduğunu تعين edebilmezسا belə halda ya 4, yaxud da 5 rükət qılmış olacaq. Əgər 5 rükət qılmışdırsa, onda bu 2 səhv səcdəsi rükətlərin sayını cütləşdirəcək. Sanki 5 yox, 6 rükət qılmışdır. Belə halda səhv səcdəsi salamdan öncə edilir. Və hədəl qavlu ləzi nasarnahu və ləzi yüstəəmməlu fihi cəmiyul əhədith lə yutraku minhə hədithun mə isti'məli qiyasi səhi fīmə ləm yərid fihi nassun və ilhaqu mə leysə bimansusin bimə yüşbihuhu minəl mansusi. Bizim öncə çəkdiyimiz burayı səhv səcdəsi haqqında olan hədislərin hamısını özündə əks etdirir. Belə ki, şəriət dəlillərində öz əksini tapmayan məqamların təyini və onların oxşar dəlillərlə uzlaşdırılması üçün doğru müqayisədən istifadə etməklə heç bir hədis kənarda qalmır. Sucudu səhvi li tərki şeyin minə sünəni. Namazın sünnələrinin tərk edilməsinə görə edilən səhv səcdəsi. Mən tərəkə sünnətən nəsiyən səcədə lissəhvi li qavli sallallahu aleyhi və səlləm li kulli səhvin səcdətəni və huvə sünnətun lə yəkun vacibən li əllə yəzidə əl-fər'u alə aslihi. Kim unudaraq namazın sünnəsini tərk edərsə, səhv səcdəsi edə bilər. Belə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir, hər bir səhvə görə 2 səcdə edilir. Bu səhv səcdəsinin hökmü sünnədir. Bu vacib ola bilməz. Belə ki, fər'i, yəni qeyri əsas əməllər, əsas əməlləri üstələməməlidir. Və bundan sonra gəlir yeni bölüm, cəmaat namazı bölümü gəlir. Hələlik bununla kifayətlənir. Allah-u Teala eşidib, yaxşısına tabi olanlardan etsin. Və sallallahu alə nəbiyyina Muhammed və alə əlihi və sahbihi və səlləm.